Hazırda Yevlaqda rəsmi Bakı ilə Qarabağ bölgəsində sıx məskunlaşan erməni etnik azlıq nümayəndələri arasında görüşün təşkili üzərində iş gedir. Kalibrin verdiyi məlumata görə, görüşün təşəbbüskarı heç bir halda üçüncü ölkə deyil. Xarici dövlətlərin nümayəndələrinin iştirakı olmadan, ekskluziv olaraq mərkəzi hakimiyyət nümayəndələri ilə erməni etnik azlığı arasında baş tutacaq diyalog Bakının məlum təklifinin məntiqinə uyğundur. Təəssüf ki, erməni mətbuatına sızan bəzi məlumatlara görə, indi Qarabağın erməni icmasının bəzi nümayəndələri bu görüşə mani olmağa çalışırlar. Bu, son dərəcə destruktiv mövqeydir, çünki regiondakı problemlər yalnız Qarabağ erməniləri ilə Bakıdakı mərkəzi hökumət arasında birbaşa dialog çərçivəsində həll edilə bilər. Qeyd edək ki, Milli Məclisin deputatı Ramin Məmmədov Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar üzrə məsul şəxs qismində müəyyən edilib. Parlamentari martın 1-də Xocalı şəhərində Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyası sülhməramlı kontingentinin qərargahında Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərin təmsilçiləri ilə görüşüb. Azərbaycan Respublikası Prezidentinin administrasiyası martın 1-də Xocalı şəhərində keçirilmiş görüşün və martın 13-də təqdim edilmiş dəvətin davamı olaraq Qarabağın erməni ictimaiyyətinin nümayəndələrini reinteqrasiya, həmçinin Qarabağda infrastruktur layihələrinin icrası məsələlərinin müzakirəsi məqsədi ilə aprel ayının 1-ci həftəsi Bakı şəhərində görüşün keçirilməsini bir daha təklif edib. Lakin qarşı tərəf bu təkliflərdən imtina etmişdi.